Salamu aleyküm, hörmətli izləyicilər, kanalımıza hoş gəlmişsiniz. İnşallah ki, bugün 5-ci etaba gedirik, 440 kilometrdir. İnşallah ki, Tovuz etabına gedirik, kuşlarımız buraxılacaq Tovuz etabında da. Axıra qədər videonu izləyək, videonu bəyənməyi unutmayaq. Yəni, geçsək kuşlarımızın sayı azalırdı, çünki yəni, yeri çəkdiyimiz kuşlar da olur, gəlməyən kuşlar da olur, ikiyə gedən kuşlar da olur. Yəni, inşallah ki, hər kəsə uğurlar arzulayıram, videonu da axıra qədər izləyib, bəyənməyi unutmayaq. Bunlar ustam qardaşın quşudur. Özü burada olmadığı üçün, işdə olduğu üçün 3 dənə quş qatılmışdı. 3-ü də qayıtmışdı. Birini geri seçibdi. 2 dənə erkəklə yarışıb, 1 dənə maya var idi, onu geri seçibdi. Ustam qardaş uğurlar arzulayır. Onu salamlayırıq burdan. Biz də salamlayırıq. Biz də Emin Əli olaraq yarışırıq. Keçən dəfəki kimi komanda dəyişməyib, 4 ədəddir. 4-ü də qayıdıb, maşallah olsun. İnşallah ki, Allahın izniylə bu etapı da sağ-salamat başa vuraq. Növbəti hədəfimiz isə Qırmızı Körpüdür və Azərbaycanın sonuncu nöqtəsi, keçid məntəqəsi olan Qırmızı Körpü ən uzaq 500 kilometrin üstündədir. İnşallah bütün iştirakçılara uğurlar arzulayırıq. Bir də ki, yenə də həmişə olaraq quşları biz salam eləyirik, məsələn 400-300 kilometrdən. İnşallah ki, sabılar 440 kilometr Tovuz etapıdır. Quşlar salınacaq səhər-səhər çağlarından. İnşallah bir sözümüz yenə də dəyişilməzdir. Bu ahı slogana çevrilir. Xahiş olunur quşlarımızı tutanlardan və tutan kəslərdən ki, quşun qanadını kəsmədən məlumat verilsin və əgər quşu vermirsə, özünə saxlayırsa, xoşum gəldi, o quş, yəni ki, heç olmasa zəng eləyib məlumat verilsin ki, quşu tutmuşam. Bəli. Məlumat verilsin, vermirəm və biz də bilək ki, bu quşun üstünə xət çəkir, quş tutulub hansı bir rayonda. Bəli. Çünki biz buna bir il əziyyət çəkirik. Və elə quşlar var ki, bir il yox, 3 il, 5 il əziyyət çəkib. Sadəcə olaraq indi hər il yeni balalar çıxanda bir il ən azı zəhmətimiz var. Verənlər də sağ olsun, verməyənlər də, yəni qaytaranlar da. Yəni biz bir söz deməyə, Allah canlansın, amma sadəcə olaraq qısa və konkret bir də ki, quşu tutanda deməsin ki, qardaş ayağındakı kodu de. Kodunu deyəndən sonra bizdə onların kartları var, yəni pasportları. Biz onu pasportu göstərib o quşu geri təhvil alacaq, əgər qaytarırsa. Qaytarmasa yenə canları sağ olsun, hamıya uğurlar. Çox sağ olun. Sağ ol Emin, uğurlar sənə də. Bunlar bizim quşlarımızdır. 11 quş bıraxmışdıq. 8 dənəsi qayıdıbdı. Biri onsuz gec qayıdanlar idi, o bir yəqin ki qayıtmayacaq. Ona görə bıraxmışdım, amma bildim ki qayıtmayacaq, amma yenə də qayıtmadı. Amma 7 dənə quşla qatılıq yarışa. İnşallah ki biri nasaz olduğu üçün saxlamışam. Yəni biraz qanadı tutulmuş belə deyim. 705 erkəyimiz. Digər də bunların hamısı da yarışdan gələnlərdir. İnşallah ki bütün iştirakçılara uğurlar arzulayıram, özümə də, yəni hamısı sağlam keçidə qayıdarlar. Bunlar Rızan qardaşımızın quşlarıdır. Həmən də hər kəs salamlayıram, bu da növbəti bir etapdır, hər kəsə uğurlar arzulayıram. Keçən etapda bir dənəsi 24 quşuna qatılmışdım, 21 dənəsi, bir dənəsi gəlmədi, 23-ü qaldı. Bu etapda da ikisini saxlayıram, vəziyyətləri yəni birinin balası çıxdığına görə, bir də biraz gec gəldiyinə görə onları yarışdırıram, qalan inşallah hamısında 21 dənə yarışa gedirik, Allahın köməkdə. Sən uğur arzulayıq qardaş, inşallah nəticələr əldə edərik, maşallah olsun. Şeydən elə gəldi, Muğandan elə gəldi. Bunlar İsa qardaşımızın quşlarıdır. Mən də hər kəs salamlayıram, axşamlar xeyir olsun hamımızın. Heç dən 4 dənə quşun qatılmışdıq? 4 dənə ilə, biri qayıtmadı. 3 dənəsi ilə yarışırıq biz də. Sənə də uğurlar arzulayırıq inşallah. Çox sağ olun. Allah qorusun. Mən də uğurlar arzulayıram. Quşlar hamımıza qayıdar. Sağ olun inşallah. Bunlar Cavid qardaşımızın quşlarıdır. Bundan qabaqçı etapda sən qatılmışdı Cavid? Bundan qabaqçında 18 vermişdik, 9-u gəldi, 9-u gəlməyib, daha doğrusu 10-u gəldi. 3-ünü, indi 7-sini veririk, 3-ü qalır. 3-ü geri çəkmişik? Hə, geri çəkmişik, 7-si də burada da. Sənə də uğur arzulayırıq Cavid. Erkək. Maşallah olsun. Morumuz var burada bir dənə qəşəng, qırmızımız var burada. Sənə də uğur arzulayırıq, inşallah ki quşların hamısı qayıdar, ikisiz qayıdarlar. Etap uzun etapdır, inşallah göz alırlar. On quyruğunu vurar söhbəti var. Mən də onu axtarırdım. Rızvan qardaşın quşlarıdır. İnşallah biz atıyaq, yazaq, qeyd eləyək. Başlayaq. Bundan bir etap uçduz. Hashtag 7964. Bunun üzrünü bana vaxtına səhsan. Bunlar da İsa qardaşın quşlarıdır. İnşallah bunlar da qeyd eləyək. 9131.
994-131. Yəni də şapəyə yan oxuyur balaca. 2 dişi quşlar. Narustan qardaşın quşlarıdır. 2 dənə quş göndərir. İnşallah onlar da pis atdıyaq. Kodun deyək. 994 994 106. 106. Alo. TR'dir. TR 1506. Pasman simit nə var? Burada nə var? Bu tərəfə al. Bu tərəfə sol. Yəni Emin qardaşın quşlarıdır. Emin Əli Zabratdan yaşırıq. Ala 542. Yok kuyruğuna bu. Ne görsen de şurada tanıdık. Ne çünkü görsen bir ala de. Ben kuşlarımın kanı, senin kuşlarımın kanı aldı. Evet. 03900 sessiz yukarılarda olmalıdır. Ləqəbi sessizdir. Bu quşu heç gözləmirdim. Yəni amma özünü göstərir. Cavid qardaşımızın quşlarıdır. Cavid 14732. Bağzalı. Aman gedir bu. Gəlib girməyən. Gəlir yuvaya girmir. Biraz şulluqçu uşaqdır. Sevincə. Oğlandır özü də. Şulluqçu oğlandır. Vaxtında gəlir amma qəfəsdə eyni qəfəsdə gəlir yanlış. 14759 TR markası ilə. Di, bu erkək deyim ayadır. Erkək. Çək. 18-20 qalır, axırı 200 qalır. Axırıncı quşlarımızı qoyduq, nəfəslərimiz bağlandı inşallah. Quşlar yola düşəcək indi, birazdan. Hər kəsə uğurlar. Salam aleykum, sabahınız xeyir. Qovul şəhərinə artıq çatmışıq. 5-ci etapımızdır inşallah. Gedək mərkəzdə bir yer tutaq. Olan izinlə inşallah quşları buraxacaq. Yarısıdır. Tavuz şəhərinə gəlib çatmışıq. Günəş hələ çıxmayıb. Quşlarımız hazırdır. Düzmüşük. Bu etapda inşallah ki su veririk. Biraz istirahat eləsinə saat 6 üçün inşallah. Buradan buraxacaq quşları. Hmm.
məlumat üstündə deyim. Bu iki qəfəs də Rizvan qardaşın quşlarıdır. 22 quş buradadır. Burada 4 quş Emin Əli qardaşların, 3-ü İsa qardaşın, 2-si Rizvan Ruslan qardaşındır. Burada isə 14 quşdur, 7-7 mənim və Xəzər qardaşım quşlarıdır. Yarış güvərsinlərimiz hazırdır. Bir daha quşlara baxaq. Bu iki qəfəsdə 22 quş Rizvan qardaşındır. Burada Emin Əli, Ruslan və İsa qardaşındır. Ümumi 9 quşdur. Burada da 14 quş Xəzər Cavid. 2 nəfər ait ərəyə 7-7. İnşallah ki, quşlarımızı hazırlayaq, buraxaq. Gözdən itdilər, binanın arxa tərəfindədirlər. İnşallah yaxınlaşıb oradan çəkməyə çalışacağım. Ümumi 45 quş bırakmışıq. İnşallah ki az itkiyle gedib satarlar. Ümumiyyətlə soruşanlar olur ki, niyə bu qədər çox itkiyə gedir? Yarış başlayanda niyə quşlar bu qədər çox idi, indi az qalıb? Ümumiyyətlə bütün dünya praktikasında var ki, bu Avropada yarışlar keçirilir. Məsəl üçün 18.000, 20.000, 5.000 də olur. Sona belə deyə, yarışa qatılan quşların sayı olur. Sona qalan isə 200-300 quş qalır. Bizim üçün də normal nəticədir. Beləliklə inşallah ki, ən yaxşı quşlarımızı seçə bilərik bunun içindən. Yolun üzərindədirlər. Afasan seçsin. TR 14727 Tovuz etrafından 440 km'den ilk gelen quş. TR 105-22
qoşdum aya. Məndə gələn ikincidir. Ümumi indi Rizvan qardaş da ikinci gəlib. Bir də üçüncü. Əgər gələn olmazsa məsafəyə görə. De gəlir. Sakitdir. Kuşumuzun birisi her seher geldi. Ce, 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 ce. Ce, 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 ce. Ce, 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 ce. Ce, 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 ce. Ce, ce, ce.